Bir kəsə salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Bu gün mən düyü salatı hazırlayacam. İlk öncə düyümüzü yaxşı yuyub qaynatdıqdan sonra süzgəcdən süzürük. Tam süzüldükdən sonra üzərinə duz, istiot zövqə görə konservləşdirilmiş qarğıdalı, qovrulmuş quz, toyuq filəsini əlavə edib qarışdırırıq. tam qarışıldıqdan sonra üzərinə mayonez əlavə edirik. Mayonezlə də yaxşı qarışdırıb salata xüsusiyyət vermək üçün xüsarə əlavə edirik. Artıq salatımız servisə hazırdır. Hazırlayan hər bir kəsə nuş olsun deyirəm. Əgər bura qədər baxdınızsa, abunə olub like etməyi unutmayın. Hər birinizə təşəkkür edirəm.